Bəli, gerçəkdən də İlham Əliyevlə Putinin Moskvadakı bugünkü görüşü yəqin ki gündəmin birinci dərəcəli məsələsidir. Amma mən hörmətli izləyicilərin nəzərinə çatdırmaq istəyirəm ki, hələ də bizim müsahibələrimiz onlayn olmur, mənim internetim yoxdur və Qənimət bəy bu sualları hazırlayıb mənə göndərəndən sonra mühüm bir hadisə baş verib. Mən indi xəbər tutdum. Qubad bəy, ADR partiyasının sədri və bütün dünyada tanınan bizim hörmətli iqtisadçı alim Qubad İbadoğlu nəhayət ev dustaqlığına buraxılıb. Bu da çox böyük bir hadisədir. Mən bütün xalqımızı təbrik edirəm. Qubad bəyə keçmiş olsun, həmişə evində, işində ol deyirəm. Əlbəttə ki, Qubad bəyin səhhətinin günü-gündən pisləşməsi hamını narahat eləyirdi. Azərbaycan hakimiyyəti isə məcbur olmasaydı, yəqin ki, onu azad eləməzdi. Və yeri gəlmişkən, bəri başdan bunu deyək ki, elə Qubad bəyin bu gün ev dustaqlığına olsa belə azad edilməsi də göstərir ki, israrlı tələblər, o cümlədən beynəlxalq təşkilatların və ölkə ictimaiyyətinin israrlı tələbləri hansısa nəticələr verir. Bəlkə vaxtında vermir, bəlkə dərhal nəticə vermir. Amma əgər insanlar öz israrında qətiyyətli olurlarsa, axıra qədər israr eləyirlərsə və bu kütləvi şəkildə olursa, nəticə olur. Bu neçənci dəfədir ki, Azərbaycan hakimiyyəti məhz xalqın və beynəlxalq aləmin israrı qarşısında müəyyən addımlar atmalı olur. Ona görə də mən bunu xüsusi olaraq vurğulayıb sizin sualınıza keçmək istəyirəm. Bəli, Rusiya ordusunun Qarabağdan çıxarılacağı anons edilən kimi bütün Azərbaycanlıların başında bir sual yarandı. Hamını bu sual məşğullədi. Görəsən Rusiya, şəxsən Rusiya prezidenti Putin İlham Əliyevdən bunun müqabilində nə alacaq, nə istəyəcək? Görəsən bu Azərbaycanı tərk etmənin arxasında hansı səbəblər durur? Çünki Azərbaycan xalqı uzun illərin təcrübəsindən bilir ki, bir, Rusiya öz ordusu ilə girdiyi yerdən könüllü çıxmaz. Bunu bilir deməli Azərbaycan xalqı. İki, çıxırsa onun qarşılığını mütləq almağa çalışar. Hansısa bir kirli bazarlıqlar eləyər, qarşılığında nəsə alar ki, çıxsın. Ona görə də azərbaycanlıların neçə müddətdir ki, beynini məşğul eləyir ki, axı nə? Nə istəyəcəklər Azərbaycandan? İlham Əliyev nə verəcək? Nə ilə ödəyəcək? Deməli, bunu Qarabağdan Rusiya ordusunun çıxmağını. Və bugünkü, demək, növbədən kənar, təcili meydana çıxmış İlham Əliyev Putin görüşü bu məsələlərə həsr olunur. Çox təəssüflə mən deməliyəm ki, əziz həmvətənlər, təəssüf ki, bu saata qədər hələ görüş haqqında məlumat vermirlər. Amma açıq sizə ifadə eləyim ki, şəxsən məni belə deyək çox narahat eləmir. Hələ bu görüş haqqında məlumatın olmamağı, belə deyək, onu nəticəsini xeyli dərəcədə biz bilirik artıq. Nə ola bilər? Azərbaycandan nə istənilir? Nə ola bilər? Azərbaycan nə vəd edəcək? Deməli, artıq Rusiyanın kütləvi informasiya vasitələrində müəyyən anonslar var. Məsələn, Kommersant qəzeti anons eləyib ki, Putinlə İlham Əliyev kənar xarici təzyiqlərin necə dəf edilməsini müzakirə edəcəklər. Belə ipuclarından biz dəqiqləşdirə bilərik ki, bu gün söhbət nədən gedəcək. İlk növbədə Rusiya öz tərəfindən birinci jesti eləyəcək, İlham Əliyevin hakimiyyətini öz aləmində bacardığı şəkildə gücləndirməkdən ötürü. Bu gün müəyyən tədbirlər həyata keçiriləcək. Bu Baykal-Amur magistralının başlanmasının 50-liyi ilə bağlı Rusiyada təntənələr həyata keçirilir. Necə ötən il Heydər Əliyevin 100-illiyi ilə bağlı İlham Əliyevə revanslar elədilər. Güya bunu Rusiyada da qeyd elədilər. Demək, burada daxili təbliğat üçün istifadə olunsun. İndi eləcə də Heydər Əliyev SSR Nazirlər Kabinetində işləyəndə BAM-la əlaqəsi olub, bunu istifadə eləyib, sui-istifadə eləyib. Deməli, həm Heydər Əliyevin ünvanına, həm İlham Əliyevin ünvanına müəyyən belə deyək təriflər deyəcəklər. Rusiya mətbuatında hər ikisini tərifləyəcəklər. Bu da olacaq Azərbaycan hakimiyyətinin qazancı. Əvəzində nə istəyəcəklər? Əvəzində deməli, birincisi, heç şübhəsiz ki, indi küncə sıxışdırılmış maliyyə, ticarət baxımından günü-gündən mövqeləri zəifləyən Rusiya Azərbaycandan istəyəcək ki, Rusiyanın məruz qaldığı sanksiyalardan yan keçməsi üçün əlavə köməklilər etsin. İndiyə qədər də Azərbaycan hakimiyyəti eləyir. Baxın,
Öten illerinizde birdenbire bizim iktisadiyat yerinde sahip, hiç inkişaf eləməyib, ama Rusya-Azərbaycan ticaret əlaqələri 17% artıb. Necə olub bu? Elbette ki, deməli Azərbaycan hakimiyyəti bu və digər yollarla Rusiyaya kömək edib. Hətta o, belə deyək, Rusiyaya satılması qadağan edilmiş bahalı maşınlardan tutmuş, Rusiyanın neftini, qazını müxtəlif adlarla almağa qədər müxtəlif üsullarla Rusiyaya kömək ediblər. İndi görünür ki, bu azlıq edir. Türkiyə Rusiyaya qarşı sanksiyalara qoşulur. Qazaxıstan, Ermənistan belə özünü yığışdırıblar, sanksiyalara əməl eləyəcəklərini deyirlər. Nəinki Hindistan, hətta Çin belə özünü yığışdırıb sanksiyalara əməl eləyəcəyini deyir. Ona görə də belə bir vəziyyətdə indi Azərbaycan bir pəncərə ola bilər Rusiya üçün. Ona görə də Azərbaycandan tələb olunan bu olacaq ki, Rusiya ilə iqtisadi, maliyyə, ticarət əlaqələr genişləndirilsin. Rusiyaya qarşı tətbiq edilmiş sanksiyalardan yan keçməkdən ötürü müxtəlif kreativ üsullarla baş işlədib Azərbaycan hakimiyyəti Rusiyaya yardım eləsin. Bax, birinci əsas məsələ budur. İkincisi, Azərbaycanın indiki hakimiyyətini və Rusiya hakimiyyətini əsasən birləşdirən nədir? Demokratiyaya ümumi nifrət, insan haqlarına ümumi nifrət, Qərbin regiona gəlməsinə ümumi müqavimət. Və artıq Rusiya mətbuatının da anons etdiyi kimi oturacaqlar İlham Əliyevlə Putin müzakirə eləyəcəklər ki, necə eləyək ki, Qərb Cənubi Qafqaza gəlib möhkəmlənə bilməsin. Çünki onların hər ikisi narahatdır ki, Cənubi Qafqazın 3 ölkəsindən ikisi Qərbə inteqrasiya yolunu seçib. Əlbəttə ki, heç birinin yolu hamar deyil. Təəssüf ki, Gürcüstanda da müəyyən problemlər yaşanır. Təəssüf ki, Avropa Birliyinə üzvülük siyasətini rəsmən bəyan eləmiş və hətta namizədlik statusu almış Avropa Birliyinə Gürcüstan hakimiyyəti son vaxtlar deməli tərəddüdlü Rusiyanın xoşuna gələcək addımlar atmağa çalışır, müqavimət göstərir xalqa, vətəndaş cəmiyyətinə. Ermənistanın da yolu hamar deyil. Ermənistan hələ də kollektiv təhlükəsizlik müqaviləsinin üzvüdür. Ona görə də hər iki ölkənin müəyyən problemləri olsa da hər iki ölkə rəsmən avrointeqrasiyanı seçib və İlham Əliyevlə Putin Azərbaycanın bu avrointeqrasiyanın qarşısında necə bir dəmir qapı dərbənd olub dayanacağını müzakirə edəcəklər. Azərbaycan hakimiyyəti həmin bu beynəlxalq qurumlara qarşı necə effektiv mübarizə aparmalıdır. Bunu birlikdə müzakirə edəcəklər. Zatən iş birliyinə başlayıblar artıq. Bilirsiniz, elə dünən Rusiyanın dövlətinə məxsus olan və Rusiya hakimiyyətinin bu avtoritar diktatura hakimiyyətinin əsas informasiya ruporlarından biri olan Sputnik AS saytında kim rəhbər eləyir Sputnik AS-a? Margarita Simonyan. Bunu yəqin ki, Rusiya-Ukrayna savaşını izləyən hər kəs bilir, tanıyır. Deməli, Kremlin əsas və ən aqressiv sözçülərindən biri çox rahatlıqla Azərbaycanda öz saytını işlədir. Azadlıq qəzetinin, Meydan TV-nin, Azadlıq radiosunun və onlarla başqa medianın, o cümlədən elə bugünlərdə Toplum TV-nin, Abzas medianın, Kanal 13-ün bağlandığı ölkədə həmin o Margarita Simonyanın Sputnik azı çox rahatlıqla işləyir və Azərbaycan hakimiyyətinə konspektlər verir orada. Ki necə Azərbaycan hakimiyyəti beynəlxalq qurumlarla əlaqəsi olan həmin o qərb yönümlü vətəndaş cəmiyyətinə, azad mətbuata necə divan tutmalıdır? Baxın, deməli, Azərbaycanın necə idarə olunması ilə bağlı Azərbaycan hakimiyyətinə açıq təlimatlar verirlər. Aydın olur mu? Deməli, bu iş birliyini biraz da dərinləşdirməyi düşünəcəklər. Baxın, Azərbaycanda son aylarda azad mətbuata, vətəndaş cəmiyyətinə qarşı başlanmış hücumların arxasında birbaşa Rusiyanın istəyi durur. Lavrovun sonuncu müsahibəsinə baxsaz, görəcəksiniz ki, Lavrov ideoloji cəhətdən necə əsaslandırır ki, xaricdən qrant alıb fəaliyyət göstərən azad mətbuat dövlətlərə düşməndir, rejimlərə düşməndir. Baxın, deməli, birbaşa təlimat oradan gəlir. Orta Asiya Respublikalarında da, Gürcüstanda da, Azərbaycanda da başlanmış bu QHT ovu, vətəndaş cəmiyyəti ovu, azad mətbuat ovu birbaşa Kremlindən gələn təlimatın əsasındadır. Deməli, ona görə də bugün nə olacaq? Azərbaycanın və Rusiyanın avtoritar rəhbərləri oturacaqlar, ciddi-ciddi müzakirə edəcəklər ki, Qərbdən gələn demokratiya küləklərini Cənubi Qafqaza necə buraxmamalı? Necə etməli ki,
O cümlədən Azərbaycanda da, Rusiyada olduğu kimi, heç bir demokratik institut fəaliyyət göstərə bilməsin. Necə etməli ki, ölkədə bu qədər represiyadan sonra, 300 nəfərə gəlib çatıb siyasi məhbusların sayı, bu qədər represiyadan sonra hələ də ayaqda qalan demokratik institutların tam axırına çıxılsın. Rusiya öz təcrübəsini bölüşəcək, informasiya mübadiləsi eləyəcək, boynuna qoymağa çalışacaq və çalışacaq ki, Azərbaycan hakimiyyətini Cənubi Qafqaz siyasətində əsas forpostu kimi görsün. Qərbi regiona buraxmamaq siyasətində əsas müttəfiq kimi görsün. Bütövlükdə anti-qərb siyasətinin dünyada aparılmasında müttəfiq kimi görsün. Başqa bir istiqamət olacaq. Onu belə deyək də, mədəni şəkildə diplomatik dillə belə deyirlər ki, beynəlxalq təşkilatlarda əməkdaşlıq etmək. Amma əslində açması bilirsiniz bunun nədir? Dünyanın avtoritar rejimlərini, diktaturalarını səfərbər etmək. Baxın, Rusiya çox təklənib, imkanları çox məhdudlaşıb. İndi ona Azərbaycan kimi hakimiyyətlərin köməyi lazımdır. Azərbaycan nə eləyə bilər burada? İndi düşünə bilərsiniz ki, Rusiyanın özünü eləyə bilmədiyi nəyi Azərbaycan eləyəcək ki? Rusiya resurslarının mütləq əksəriyyətini savaşa cəlb eləyib. İndi onun 40 il diktaturanın hökm sürdüyü Kongonun kənd təsərrüfatına pul qoymağa pulu yoxdur. Onu bizim üzərimizə qoyurlar. Azərbaycan hakimiyyəti, bax sizdən kəsib, bu xalqdan kəsib, aparıb Kongo kimi diktaturalarda neft ayırma zavodları tikəcək. Kənd təsərrüfatına sərmayə qoyacaq ki, oradan bir diktatorun səsini alsınlar. Sizdən kəsib, başqa bir ərazilərdə, Cibuti kimi, Kuba kimi, Uganda kimi yerlərdə, deməli, həmin o diktaturaların hökm sürməsinə kömək eləyəcəklər. O cümlədən Azərbaycan hakimiyyəti öz bütün o diplomatik və s. resurslarından istifadə eləyib Misirdən Əlcəzairə qədər. Bütün deməli avtoritar rejimlərin konsolidasiyasında Rusiyaya kiçik qardaşlıq eləyir. Yəni Rusiya bu günləri təklənib Rusiya ilə əməkdaşlıq birbaşa eləmək təhlükəli olub. Ona görə də çoxları yanında durmaq istəmir artıq Rusiyanın. Amma Azərbaycan hakimiyyəti defakto Rusiyanın tamamilə təcrid olunmasının qarşısını almaqda iştirak eləyir, dünyanın avtoritar rejimlərinin səfərbər olunmağında iştirak eləyir və ona görə də növbəti məsələ nə olacaq? Dünyanın avtoritar rejimlərini ayaqda saxlamaq üçün Azərbaycan və Rusiya hakimiyyətləri necə əməkdaşlıq eləyəcəklər? Bəli, deməli, indi Azərbaycan və Rusiya rəhbərlərinin bugünkü görüşündə Azərbaycanda demokratikləşmənin önünü necə almaq, Qərbi Cənubi Qafqaza necə buraxmamaq, Azərbaycanın resurslarından Rusiyanın xeyrinə necə faydalanmaq, dünyada diktaturaların, avtoritar rejimlərin ömrünü uzadılmaqdan ötürü Azərbaycan resurslarından necə istifadə etmək kimi məsələlər müzakirə olunacaq. Amma mən sizə əminliklə deyə bilərəm ki, əziz həmvətənlər, dünyada elə bir qlobal proses gedir ki, nə Kongoda hansısa zavod dişməklə, nə Cibutinin cibinə pul qoymaqla, nə estafeti o birləşməyənlər demək dövlətlər hərəkatında Uqandaya ötürməklə, nə Kubanın vitse prezidentini Bakıda qəbul eləməklə, nə Maduroya kömək eləməklə bu trendin qarşısını almaq mümkün deyil. Bunların hamısı artıq son mərhəliyə gəlib çatırlar. Dünyada yeni düzənin bərqərar olacağı hər gün bir az da labüddəşir və qalır Azərbaycan xalqının özünün bu prosesdə iştirakçı kimi, subyekt olaraq iştirak eləməsi.